Hər vaxtınız xeyir olsun, əziz dostlar. Bu günləri bütün İslam dünyasında müqəddəs Qurban bayramıdır, yardımlaşma bayramıdır. Biz bu münasibətlə şərqşünas, ilahiyyatçı Samim Məmmədovu dəvət eləmişik ki, cəmiyyətimiz üçün, insanlarımız üçün Qurban bayramı ilə bağlı, maraqlı sualları ona verək, cavabları alaq. Xoş gördük. Xoş gördük, çox sağ olun. Mən də sizin də, bütün xalqımızın da, bütün dünya müsəlmanlarının da Qurban bayramını təbrik edirəm. Allah Taala mübarək eləsin deyirəm və kəsdikləriniz Qurbanı Allah Taala qəbul eləsin. Qurban kəsmək İslamın əzəmətli bir şüarıdır. Biz qurban kəsməklə uca Allahı təkləşdirmiş oluruq. Həmçinin qurban kəsmək Allahın bizə olan nemətini xatırlamamız və buna görə də ona şükür etməmiz deməkdir. Həqiqətən baxsa görərik ki, uca Allah Taala bizə müxtəlif yer üzündə bitkilər, nemətlər, yeməklər, heyvanlar yaratmışdır. Lakin bu heyvanların içində bəzilərini həqiqətən də bizə rahm etmiş, bizim üçün zəll etmişdir. Baxsa görəcək ki, həqiqətən maraqlıdır. Məsələn, dəvəni, fili, atı 3 yaşlı, 5 yaşlı bir uşaq götürüb ipindən tutub istədiyi yeri çəkə bilir. Lakin onu böyük bir insan dovşanda və ya da başqa bir heyvanda eləyə bilməz. Və bu özü maraqlıdır ki, Allahın bizə olan nemətini göstərir ki, həqiqətən də Allah Taala əgər onu bizə rahm etməsəydi, o boyda fil boyda inə, at və s. həqiqətən bizə rahm olmazdı və bizim idarəmizə tabi olmazdı. Və qurban kəsmək Allah Taalanın İslamımızın, İslam dininin gözəl şüarlarından biridir. Müsəlmanlara xas olan bir əməldir bu günlərdə. Və Allah Taala Qur'an-ı Kərimdə buyurur ki: "Və men yu'azzim şa'airallah fa innaha min taqval qulub." Kim Allahın şüarlarını hörmət bəsləyərsə, əzəmətli sayarsa, o həqiqətən də o qəlblərin təqvasındandır. Həmçinin Allah Taala Qur'an-ı Kərimdə qurban kəsməyi namazla yanaşı zikr edir və deyir ki: "Fəsallil rabbika vanhar." Rəbbin üçün namaz qıl və qurban kəs. Və digər ayədə Allah Taala buyurur ki: "Qul inna salati və nusuki və mahyaya və mamati lillahi rabbil alamin. La sharika lahu və bizalika umirt və ana avvalul muslimin." De ki, namazım da, qurbanım da, həyatım da, ölümüm də aləmlərin Rəbbi olan Allah üçündür. Onun heç bir şəriki yoxdur. Suallarınız var isə, buyurun. Suallarım əlbəttə var. Məsələn, hansı heyvan növləri qurban kəsilə bilər? Heyvan növləri qurban kəsilməsi yalnız dəvə, inək, qoyun və keçid ona aiddir. Kəsmək olar yalnız. Xoruz da deyirlər ki, xoruz da kəsmək olar. Xoruz düzü elə zahiri məzhəbi deyilən onlar deyirlər ki, xoruz və yaxud da ki, tək xoruz yox, quşlar və yaxud da ov heyvanları, ceyranı, cüyür kəsmək olar. Amma o düzgün rəy deyil. Yalnız dəvə, inək, qoyun və keçi kəsmək olar, dördün kəsmək olar yalnız. O xoruzdur və sağ quşları düzgün deyil kəsmək. Bəs bu saydığınız heyvanların hansını kəsmək daha üstündür, yəni daha məqbuldur? Daha üstün olması, orada müəyyən rəylər var, amma bəzi zaman deyirlər ki, ən üstünü tək kəsilən, tək nəfərin kəsdiyi dəvə, sonra tək nəfərin kəsdiyi inək, sonra tək nəfərin kəsdiyi qoyun və keçidir. Sonra isə 7 nəfərin kəsdiyi dəvə, 7 nəfərin kəsdiyi inəkdir yəni. Amma qoyunu sözü keçini 7 nəfər heç bir kəs şərik ola bilməz. Amma dəvə ilə inəkdə ən çoxu 7, 2 nəfər, 3 nəfər şərik olub kəsə bilər. Bəs bu kəsilən heyvanlar hansı sifətə malik olmalıdır? Yaxud hansı qüsurdan uzaq olmalıdırlar? Qüsur açıq-aydın hədislər var ki, o barədə Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm buyurur ki, açıq-aydın bir və ya iki gözü kör olan heyvanı kəsmək olmaz. Açıq-aydın kör. Yəni o deməkdir ki, əgər az körlüğü varsa, kəsmək olar. Açıq-aydın kördən gəlir söhbət. Həmçinin açıq-aydın xəstə olan heyvanı kəsmək olmaz. Açıq-aydın xəstədir. Yəni gizli xəstəliyi ciyərində və s. aparatına baxarlarsa, görərlər ki, ciyəri xəstə və s. o problem yoxdur. Amma açıq-aydın üzdən bilinir ki, bu heyvan xəstədir, onu kəsmək olmaz. Həmçinin də açıq-aydın axsaq olan heyvanı kəsmək olmaz. Axsaqlıq odur ki, ola bilər az axsaqlığı var, amma lakin sürü ilə gedir, sürüdən geri qalmırsa, azca axsaqlığı var, kəsmək olar. Lakin onun axsaqlığı onun yeriməyinə mani olursa, sürüdən geri qalırsa, onun kəsmək olmaz. Həmçində açıq-aydın zəif olan heyvan. Açıq-aydın zəifdirsə, arıqlığı və s. baxanda görünür ki, bu çox arıq heyvandır, onu kəsmək olmaz. Sözsüz ki, müsəlman insan birinə hədiyyə verən zaman ona ən gözəlini vermək istəyir. Və həmçində bizə ki, Allah Taala yolunda qurban kəsiriksə, çalışmalıyıq ki, ən gözəlini kəsək onun yolunda. Lakin bu saydığım 4 dənə heç olmasa bu 4 dənə mütləq olmalı deyil ki, qurbanı düzgün sayılsın. Yoxsa belə saydığım heyvanlar kəsilmək düzgün deyildir. Yaxşı, bəs neçə yaşı olmalıdır kəsilən heyvanın? Dəvənin 5 yaşı olmalıdır, inəyin 2 yaşı,
keçinin 1 yaşı, qoyunun isə ən az 6 yaş olmalıdır. Yəni 6 yaş. 6 yaş yoxsa 6 ay? 6 aylıq, gözəl deyirsiniz. 6 aylıq. 6 aylıq olmalıdır. Yəni 6 ay bir gün olur kəsmək olar. 6 aydan aşağı olsa kəsmək olmaz. Həmçinin keçini 1 il, dediyimiz kimi inəyi 2 il, dəvəni 5 il. Bir də deyirlər ki, yalnız erkək heyvan kəsilməlidir. Doğrudur yoxsa dişi də kəsilə bilər? O düz deyil. Yalnız kəsilməlidir sözü düz deyil, amma düzdür. Yəni ki erkək heyvan daha üstündür, daha yaxşıdır kəsmək. Erkək daha yaxşıdır, lakin dişi də kəsmək olar. Məsəl üçün gedirmiş ki bazara qoyun almaq istəyir qurban kəsmək üçün. Görürük ki erkək var, ola bilsin biraz zəifdir, dişi daha üstündür. Və yaxud da ki erkək də var, dişi də var. Dişi dediyim ki daha gözəl, daha üstündür. Dişini kəsirik. Və yaxud da erkək bu bitib bazarda yoxdur. Yalnız dişi qalıb, dişi alıb kəsmək olar. Amma söhbət olar. Xeyr, qəti olaraq ən üstünü erkəkdir, amma dişi də kəsmək olar. Bəs bəziləri də deyir ki, qoyunu kəsməkdənsə pulunu kasıblara vermək daha da yaxşıdır, daha düzgündür. Siz necə düzü bunu elə İslamın şüarlarını, İslam'a aid olan əməlləri, əhkamları lağ eləməyə, gözdən salmaq üçün belə sözlər çox işlədilər. Həmçinin hac barədə deyirlər. Lakin özləri yeni ildə işte, aldıqları xərclədikləri içkilərə, şarlara və s. deyək ki, fişənglərə demirlər. Novruz bayramında həmçinin od qalanı, nələr baş verir və s. Heç onun xərcini deyən yoxdur. Və yaxud da illi hesablansa, milyonlarla görürsən ki, içkiyə pul verilir ümumi olaraq dövlətdə hesablayanda. Lakin bir qurbanın 250-300 manat misalsın qiymətinə görə bəzədir ki, kasıba versək daha yaxşı olar. Əslində, lağ üçün deyirlər ki, kəsmə vermək İslamı gözdən salmaqdır. Lakin düzdür, kasıba yaxşılıq eləmək maddə olaraq da yaxşılıq savabıdır sözsüz ki. Lakin bu gün üçün, bu ərəfə üçün, qurban bayramı günü üçün əti kəsib qoyunu əti vermək daha üstündür. Ki Allah Tala buyurub bizə ki, qurban kəsməliyik ona görə. Bəs qurban hansı günlərdə kəsilməlidir? Qurban hacıların hacda olan vaxtının, yəni Zilhiccə ayının 9-u kəsilir, yəni bu gündür. Onu kəsilir. Onu və 11-i, 12-si, 13-ü də kəsilir. Yəni 4 gün eləyir. 4. Deməli bu gündən nə vaxt kəsilir? Namaz qılınandan, bayram namaz qılınır. Təxminən saat 8-ə 7-8-in yarısı qılınandan səhər. Səhər bəli, səhərdən düz 13-cü Zilhiccə ayının 13-cü, yəni 4 gün eləyir. Bu gündən sonra 3 gün sayırsan 4 gün axşam gün batana qədər kəsmək olar. Və bəziləri sual verə bilər ki, məsəl üçün mən səhər adıyam, yaşayıram, cəmaət bayram namaz qılmadı. Necə bəs kəsməliyəm? Axı namazdan sonra kəsilməlidir. Onu təxmini götürmək lazımdır ki, məsəl üçün bilinir ki, namaz 8-də qılınır. 8 keçəndən sonra qurbanı kəsə bilər. Bəziləri mən özüm də görmüşəm ki, gün çıxan kimi qurban kəsirlər, o düz deyil. Gözləmək lazımdır. Gün çıxandan namaz qılacaq qədərəcə qılmayıbsa namaz qılacaq qədər gözləməlidir. Məsəl üçün gün deyə 5-də çıxır, amma namaz qılır məsəl üçün deyə gün çıxandan bir yarım saat sonra qılınırsa, gün çıxandan bir yarım saat, bir saat sonra kəsə bilər. Yaxşı, bəs heyvan necə kəsilir? Kəsəndə nə deyilməlidir? Necə bu qaydalar necə riayət? Bəli, heyvan dəvə məsəl üçün sol ayağı bağlanır, ayaq üstə kəsilir, sinəsinə vurulur, iti bir alətlə vurulur sinəsinə, çünki bu ən yaxşı yolu budur. Dəvədə. İnəkdə, qoyunda keçidə isə sol tərəfi üzə uzanılır, üzü qibləyə və bismillah, Allahu Akbar deyilib kəsilir. Və həmçinin başqa sözlər də var ki, qurban niyyəti edilirmi orada? Dillə belə deyilir ki, bismillah, Allahu Akbar, mənim orada kimin adını kəsirsənsə onu deyirsən. Məsəl üçün Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, mənim və iki qurban kəsir. Birində deyir ki, mənim və Əhl-i Beytimin adına, birini belə deyir. Digərini kəsir, deyir ki, mənim və ümmətimdən qurban kəsməyənlərin adından. Belə deyib kəsir. Yəni insan kəsən deyir ki, mənim və öz ailəmin adından. Belə deyib kəsir. Bu olur yalnız. Deməli Sami müəllim, siz dediniz ki, insan özü kəsəndə bir qaydada deməlidir, niyyətini etməlidir. Başqasını da kəstirirsə, başqa cürə niyyət edilməlidir. Belə başa düşdüm mən? Bəli, başqasını kəstirirsə əgər, o kəsən adam deməlidir ki, falan bismillah, Allahu Akbar, falan kəsin adından kəsirin. Adını çəkməlidir ki, falan kəsin adı. Belə olur, bəli. İndi bax, mənim maraqlıdır. Əslində qurbanı insan özü kəsməlidir, yoxsa başqasına da kəsməlidir? Daha düzgün olur ki, insan qurbanı özü kəsməlidir. Özü kəsmək daha yaxşıdır, sünnəyə uyğundur, müstəhəbdir. Lakin şərt deyil. Başqasını kəstirə bilər, vəkil tuta bilər ki, başqası da qurbanı kəssin. Amma heç olmasa özü kəsmirsə, başqasını kəstirirsə, özünün də orada olmağı daha yaxşıdır. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm qızı Fatimə radiyallahu anhə deyir ki, get qurbanında iştirak elə. Qurbanında iştirak elə. Bəli, yəni heç olmasa özü kəsmirsə, kəstirirsə, özünün orada olmağı daha yaxşıdır. Ümumiyyətlə, xanımlar qurban kəsməməlidirlər, yəni. Xanımlar qurban kəsməməlidir, elə bir şey yoxdur İslamda. Əslində kəsə bilərlər. Sübutlar da var buna ki, misal üçün, sahabə qadınlardan olub, qurban qoyun otaranda, qoyun görür ki, ölümcül vəziyyətdədir, ölmək istəyir, olabilsin, nəsə, hardasını yıxılıb eləyib. Onu kəsir,
və gəlir Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləmə soruşur və icazə verir. Yəni qadınların qurban kəsməməsi ilə bir şey qadağı yoxdur. Qadın qurban kəsə bilər. Əgər bacarırsa kəsə bilər. Lakin üzr istəyirəm, əgər dediyim kimi özü iştirak edəndə heç olmasa əli ilə tutub kömək eləsə o da yaxşıdır ki, yəni insan öz ibadətini öz eləməyi, bacardıqca eləmək daha yaxşıdır. Heç olmasa öz kəsə bilmirsə. Bəziləri deyir ki, heyvanı kəsməklə ona əziyyət vermiş oluruq. Bu necə düzdürmü? Yəni deyirlər ki, heyvana qəsd edilirdi. Yəni birdən-birə bir neçə heyvan kəsilir dünyada. Əslində Allah Taala bizə yaradıb və bizə də əmr eləyib ki, heyvana, insana qarşı mülayim olmağı əmr eləyib. Hətta Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, Allah Taala hər işdə yaxşılıq etməyi əmr etmişdir. Öldürən zaman yaxşı öldürün. Ola bilər də hansısa heyvanı, məsələn, vəhşi itdə onu öldürmək lazımdırsa, vəhşi itdə onu yenə də gözəl şəkildə öldürmək lazımdır, əziyyət vermədən. Və həmçinin kəsən zaman, qoyun kəsən zaman hər bir kəs bıçağını itiləsin və gözəl şəkildə kəssin, yəni. Əziyyət vermək isə bu düz deyil. Dediyim kimi Allah Taala özü bizə heyvanları yaradıb və hansını kəsib yemək olarsa bizə icazə vermişdir. Əziyyətə qalsa bəziləri var, deyir ət yemirəm, onda amma balıq yeyir. Ona qalsan da balıq da yeməsin, balıq da bir canlıdır, onda onu yeməsin və ya toyuq yeyir. Yəni Allah Taala bizə yaradıb və icazə verib ki, kəsin biz də kəsirik. Yaxşı, kəsilən qurban necə və ya neçə yerə bölünür əslində? Kəsilən qurban yaxşı olar ki, 3 yerə bölünsün. 3 yerə yaxşı olar ki. Vacib deyil, necə? 3 yerə bölünür. Bir hissəsi özünə götürür, bir hissəsini hədiyyə verir. Hədiyyə o deməkdir ki, zənginə də verə bilər. Qonşusuna, qohumuna, zəngin, yəni ehtiyac olmayana verə bilər, hədiyyə odur. Bir hissəsini də kasıba verir, sədəqə verir. 3 yerə bölür dediyim kimi. Amma şərt deyil. İstəyər, misal üçün, şərt də deyil ki, misal üçün 15 kilonu 5-5-5 3 yerə bölsün. 7 kilosunu özü götürə bilər, 2 kilosunu kasıba verə bilər, 3 kilosunu hədiyyə verə bilər və yaxud da belə əksinə eləyə bilər. Şərt deyil, kiloqram olaraq kəsilsin, bölünsün. Ümumi olaraq təxmini kasıba da verir, qohuma da zəngin olsa belə verir, hədiyyə verir, yəni özünə də götürür, bəs eləyir. Məsələn, adamlar var ki, bir tutalım 12-15 kiloluq heyvanı kəsir, onu 1 kilo 1 kilo ölür, kasıblara paylır, yəni o doğrudur. Bəli, doğrudur, yaxşıdır, amma özü də yeməlidir. Bəziləri elə bilir ki, kəsdi yeməsin, yemək düz deyil, paylasın, xeyir. Əslində dinimizlə yeməyi daha yaxşıdır, özü də yesin, onun ləzzətini görsün, qurban ətini Allah üçün kəsib və onun özü də faydalansın. Yesin və kasıblara da versin, 1 kilo, 2 kilo fərqi yoxdur, paylaya bilər bəli. Bəs qurbanı kimlər kəsməlidir? Qurbanı kəsən insan, yəni aylıq qazandığı ona bəs eləyirsə, artıq pulu qalırsa, vacib xərcindən, qidasından və s. geri söhbət qalırsa, o kəsmək ona lazımdır, kəsməlidir. Qaldı ki, vacibdir, vacib deyil, orada bəzi alimlər, bəzi alimlər deyil ki, vacibdir, o kəsin ki, imkanı var, kəsməsə günah qazanır, digər rəyə görə isə günah qazanmır, amma dində belə bir əhkəmlər var ki, vacib olan var, vacibə yaxın olan var, bir də müstəhəb əməl var. Bu, vacibə yaxın olan bir əməldir ki, qurban kəsmək, hər bir imkan olan kəs qurban kəsməyi daha yaxşıdır. Bəs qurban ətindən qeyri-müsəlmana vermək olarmı? Bəli, qurban ətindən qeyri-müsəlmana vermək olar. Hətta səhabələrdən biri Abdullah ibn Amr radiyallahu anhu sözsüz ki, bunlar Peyğəmbərimizdən sallallahu aleyhi ve sellem belə görüblər deyə eləyirlər. Qurban kəsəndə deyir ki, yahudi qonşuma verdinizmi? İki dəfə deyir, yahudi qonşuma verdinizmi? Qurban ətindən belə deyir. Yəni qonşusu yahudi olur, ona istəyir ki, ona da versin. Və bu da sübutdur ki, qeyri-müsəlmanlara qurban ətindən vermək olar. Qurban ətini satmaq və ya almaq olarmı? Bəzən var bizə, misal üçün, qurban kəsə bilmirsə gedir bazardan. Güya deyirlər ki, biz qurban kəsmişik, gəl bunu al, 2 kilo, 5 kilo, 13 kilo, elə düz deyil. İnsan heyvanı alıb, özünkü eləyib, sonra kəsməlidir. Amma ki, satmağa gəldikdə isə bir insan kasıb insandır. Ona misal üçün, bir neçə yerdən xeyli ət gəlibsə, kasıb insan özü kəsməyib. Sadəcə ona hədiyə verilib, sədəqə verilib. O özü, bəli, sata bilər, o özü. Amma insan özü əti gedib alır qurban adı ilə, bu olmaz. Və yaxud da kəsib yəni, əti satır, bu da olmaz. Bəzilər bazarlarda, indi bilmirlər qəssablar, qurban kəsib satır. O olmaz, qəti olmaz, bu qurban sayılmır, adicə ət sayılır. Dediyim kimi, yalnız kasıba verilibsə, ət çox qalıbsa, xarab olar və s. çatdırmaz, o özü sata bilər, özünkü olandan sonra, kasıb yalnız. Belə. İndi bir sual verim, yaxşı, bəs bizdə də qurban bayramında, bayiləyində də müşahidə edirik ki, qoyun ətinin kilosu 13-14 manat olduğu halda, bu günlər 17-18 manata satılır. Buna da imkanı çatıb ala bilməyənlər var. Ona görə də məcbur olur, kilo ilə alır qurban ətini ki, qurban paylasın. Birincisi, satanlar sözsüz ki, insaflı olmalıdır, qiyməti çox qaldırmalı deyirlər. İnsaf da lazımdır, əlbəttə ki, alış-verişdə. Həmçinin Peyğəmbərimizin hədisi var ki, sallallahu aleyhi və aleyhi və səlləm, Allah rəhm eləsin o kəsə ki, satanda da gözəl
mehriban, gözəl satar, alanda da gözəl alar. Yəni bu sözsüz ki bunu yəni üzü yolu olar yəni. Bu üzü yolu olmağın bir də həmçinin sözsüz ki qiyməti bahalaşdırmama deməkdir həmçinin. Sualınız təkrarın zəhmət olmasa. Yəni adamların imkanı çatmır da. Aha, imkanı satıcılarımız bəli. Qaldırırlar qiyməti. Bəli, qaldırmaq dediyimiz kimi olunmaz, düz deyil. Yəni insafla satmaq lazımdır. Lakin insanın o adam güc çatmır almağa, ona vacib deyil getsin pulla 2 kilo, 5 kilo ət alsın. Deməli bu oyunda qurban düşmək vacib deyil. Verilərsə yer, verilməzsə yenə də adi ət kimi başqa yerdən alar. Əslində qurban adı ilə kəsən satanlar da almalı düz deyil. Çünki onları öyrətmiş olur. Onlar hər dəfə kəsib qurban adına satacaqlar. Dediyimiz kimi qurbanı satmaq düzgün deyil. Bəs yaxşı, satıcılara nə demək istəyirsiniz? Qurban ətini bir gün qabaq dünən 13-14 manata satın, bir gün 17-18 manata. Dediyimiz kimi düzgün deyil ki, fürsətdən istifadə edib qiyməti. Əgər lazımdan artıq çox qiyməti qaldırmaq düz deyil, o olmaz. Amma bazarda məcbur olaraq qalxıbsa o bazarla oynayır. İndi bunu sözsüz ki tənzimləmək imkan var, tənzimləmək lazımdır. Yoxdursa o da sözsüz ki biri baha satanda ucuz satmayacaq. Bazar belə eləyirlər. Yəni insafla satmaq o deməkdir ki 13 manat olan birdən 17-18 manat qaldırmaq insafsızlıqdır ən azından sözsüz ki. Bu əziz bayram münasibəti ilə son olaraq nə demək istəyirsiniz? Düzü qurban kəsmək istər qurban vaxtı, istər digər vaxt. Heyvan kəsmək, Allah yolunu kəsmək yalnız lazımdır. Necə ki, ayədə Allah təala buyurdu ki, de ki, mənim namazım da, qurbanım da, yəni kəsdiyim də, aləmin Rəbbi olan Allah üçündür, onun şəriki yoxdur. Bizdə təəssüf ki, bir çoxları, əvvəl daha çox, indi insanlar elmləşdikcə, dini bildikcə, onu tərk ediblər. Tez-tez gedib pirlərdə qurban kəsirlər, qoyun kəsirlər. Deyir ki, misal üçün, filan babanın, filan pirin qurbanıdır. Yəni Allahın qurbanı demir, filan pirin qurbanı deyir, kəsirlər. Düzdür, orada bismillah deyir, amma bismillah heç bir rol oynamayacaq. Çünki adət deyil, belə deyir, gedir. Məqsədi o pir üçün kəsməkdir. Sözsüz ki, bəli, niyyəti. Çünki sözsüz ki, o pir ola bilər salih insan olub, yaxşı insan olub, Allah rəhmət eləsin, bu başqa məsələ. Amma qurban kəsmək, nəzir vermək, dua etmək yalnız Allah olmalıdır, yalnız Allah üçün olmalıdır. Yəni kasıba sədaqə verəndə niyyət olmalıdır, Allah üçün verirəm. Filan pirin yolunda mən nəzir verirəm, sədaqə verirəm, o düzgün deyil, günahdır. Bunu demək istəyirəm xalqımıza ki, yalnız çünki İslam dinində ümum olaraq ən böyük günah Allaha şərik qoşmaqdır. Bunu Allah Teala Quran-ı Kərimdə buyurur ki, Allah Teala istədiyinə başqa günahlar bağışlayar. Yalnız ona şərik qoşmağı bağışlamaz və Allahdan qeyrisinə dua etmək, kömək istəmək, dua edərək kömək istəmək Allahdan qeyrisindən. Allahdan qeyrisinə qurban kəsmək, nəzir vermək bu Allaha şərik qoşmaqdır ki, Allah Teala onu insana bağışlamaz heç vaxt. Bir daha bayramınız mübarək. Allah bütün Allah yolunda kəsilən qurbanları, edilən dualları qəbul edəsin. Amin. Çox sağ olun, təşəkkür edirəm.